Gədəbəy rayonunda bir nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. 49 yaşlı Xəyyam Rüstəmov ağır bədən xəsarətləri alıb. Yaralı əvvəlcə Gəncədə yerləşən xəstəxanaların birinə yerləşdirilib, lakin həkimlərin ümumi rəyindən sonra Bakıya göndərilib. Həkim müayinəsi zamanı ona hər iki ayağının sınığı və döş qəfəsinin küt travması diaqnozu qoyulub.